İnsanlıq əleyhinə cinayətlərdə və müharibə cinayətləri törətməkdə ittiham olunan iki nəfər Ermənistan vətəndaşının, Lüdviq Mkırtıçyan və Alyosha Xosrovyanın növbəti məhkəmə prosesi keçirilib. Yasamal rayon məhkəməsində Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin vəkilləri vəsadət qaldırıb və bildiriblər ki, onlar şüşə qəfəsdən çıxarılaraq müdafiəçilərin yanında otursunlar. Vəsadət təmin edildikdən sonra dövlət ittihamçısı ittiham aktı ilə çıxış edib. Kırtıçyan Lüdviq Mkırtıçyan, təqsirləndirilir ondan ötürü ki, o, Dağlıq Qarabağ bölgəsində yaşayan, habelə Ermənistan Respublikasına gəlmiş milliyyətçi ermənilərdə ibarət yaradılmış, Azərbaycan Respublikasının qanunvericiliyi nəzərdə tutulmayan silahlı birləşmələrin fəaliyyətində iştirak edib, adları və şəxsiyyətləri sizlərə məlum olmayan digər üzrə qapaq sənədinə bir tutum şəxs halında cinayət həlqəsinə girərək, 12 il 1991-ci il tarixdə Xocalı rayonunun Padara kəndi ərazisini Gürov götürülərək 27 yıl 1991-ci tarixdə Xocalı şəhəri yaxınlığında olan Balınca meşəsindəki Meşəbəyi evində saxlanılmaqla beynəlxalq hüquq normalarına zidd olaraq azadlıqdan məhrum edilmiş Bərdə şəhər sakini 1962-ci təvəllüdlü İbrahimov İsmail Qaraşoğlu'na və onunla birlikdə gürov götürülərək 29 yıl 1991-ci tarixdə saxlanılmaqla qanunsuz olaraq azadlıqdan məhrum edilmiş Bərdə rayonunun Qasımbəyli kənd sakini 1963-cü təvəllüdlü Mehdiyev Rəşad Əhmədoğlu'na həmin müddət ərzində mütəmadi olaraq Hər gün baş və bədənin müxtəlif nahiyələrinə avtoma silahın qundalı, ağac və dəmir parçaları ilə, habelə yumruq və təpişlə çoxsaylı zərbələr vurub fiziki ağrılar yetirməklə, əl qolları bağlı vəziyyətdə yatmağa məcbur edib, başları üzərindən göz və sifətinin digər nahiyələrinə benzin dökür, gün ərzində bir dəfə quru çörək verək, az su saxlayıb stres ilaqlar yetirməklə onlara işgəncə vermişdir. Ağdam rayonunun Gürlüzə kəndi istiqamətində aparılan döyüş əməliyyatları zamanı 5 yanvar 1994-cü ildə tarixdə yaranan əsir düşmüş və beynəlxalq hüquq normalarına zidd olaraq azadlıqdan məhrum edilmiş. Azərbaycan Respublikası Müdafiə Nazirliyinin 191 sayılı hərbi hissəsinin sabiq əsgəri Hüseyin Cavid Avavlı ilə qəddar və qeyri-insani rəftar etməklə Şuşa şəhər həbsxanasında qanunsuz olaraq saxlanılan zaman 1994-cü ilin noyabr ayında 1995-ci ilin aprel ayındakı olan müddət ərzində mütəmadi olaraq baş və bədəninin müxtəlif nahiyələrə rezin dəyənək, dəmir parçası ilə çoxsaylı zərbələr vurur və şaxtalı havada qarın altında klorlu suda saxlayan fiziki ağrılar, o cümlədir, ümumiyyəmək qabiliyyətinin müxtəlif hissəsindən az olmamaqla dayanıqlı itirilməsindən səbəb olan sağlamlığa ağır zərər vurmaya aid, baş və göz nahiyələrinə vurmuş, bərk-küt əşyalarının təsirindən əmələ gəlmiş, hər iki gözün görməsinin itirilməsi ilə nəticələnmiş, hər iki gözün kataraktası xəsarətlərini yetirməklə ona işgəncə vermişdir. İttiham aktına görə digər təqsirləndirilən şəxs Alyosha Xosrovyan da qabaqçadan əlbir olaraq bir qrup cinayətkar şəxslə birləşərək qanunsuz olaraq analoji hadisələr törədib. 1994-cü ildə Kəlbəcərin susuzluq, Füzulinin aşağı Seyid Əhmədli kəndlərində əsir düşən əskər Kamil Babayev və Zahid Həsənova dəmir və ağac parçaları ilə xəsarətlər yetiriblər. Bundan başqa onların bir sıra cinayətlərdə iştirakı təsdiqlənib. Lakin 2020-ci ildə Azərbaycanda vətən müharibəsinin getdiyi bir dövrdə o Azərbaycanın sərhəddini keçərək burada silahlı qarşıdurma yaratmağa çalışıb və nəticədə saxlanılıb. Qeyd eləyək ki, bu şəxslər işgəncə, müharibə qanunlarının adətlərini pozma, Azərbaycan ərazisində silahlı qarşıdurma yaratma və dövlət sərhəddini keçmə maddələri ilə ittiham olunurlar. Daha sonra zərər çəkənlər məhkəmədə ifadə verib. Onlar təqsirləndirilən şəxsləri yaxından tanıdıqlarını, birinin ləqəbinin Lyoşa, digərinin isə Lyoxa olduğunu bildiriblər. 1995-ci il mart ayının 21-i idi. Noruz bayramı günü mənim ermənilər gözümü çıxartdı. Həmin göz ki, yəni nişan alan gözdür. O pastayanı bizi döyən zaman mən onların nakolkalarına, bədən zicilərinə fikir verdim ki, görüm nə yadda saxlanılır. Onu mən çoxdandan bilirdim ki, o Lüdviq Mkırtıçyanın Familiyası Lüdviq Mkırtıçyan Mkırtıçyanoviç nədir? Həmin ona görə də LMM yazmışdı nakolka. O əlinin üstündə var idi. Və özünüz də gördünüz ki, məhkəmə zalında mən onu təsdiq elədim ki, bu insan həmin insandır. Eynən də Xosrovyan Lyoşa. Yəni onların Alyosha deyirlər, ləqəbləri Lyoşa ilə Lyoxadır. Əvvəl Şuşada, sonra Yerevan şəhərində, yəni bir il 8 ay əsir idi olmuşam. Yəni bildiyiniz kimi mən də o Lüdviqi tanımışam. Elə televizorda göstəriləndə də tanıdım. Sonra da sübut üçün gəldim, yaxından da gördüm, tanıdım. Yəni ki, çox xəsarətlər yetirilib, avtomatın arxası ilə vurulub mədəmə, yəni uzun müddət yemək yeyə bilmirdim. Yəni yediyimi qaytarırdım. Yəni barmaqlarım hal-hazırda indiyə kimi donur. Yəni qışda balaca soyuq olan kimi donur.
Prokuror ibtidai istintaqa ifadə verən zərər çəkənlərin ifadələrini təsdiqləyib. Bildirib ki, zərər çəkənlərin ifadələri Şuşada, həbsxanada yoxlanılıb və sübutlar ifadələrlə düz gəlir. Prosesdə təqsirləndirilən şəxslərə sərbəst ifadə vermək təklif edilsə də, onlar indiki mərhələdə susmaq hüququndan istifadə ediblər. Bildiriblər ki, zərər çəkmiş şəxslər dindirildikdən sonra ifadə verəcəklər. Qeyd edək ki, 1969-cu ildə Naxçıvan Muxtar Respublikasının Babək rayonunda doğulan Ermənistan vətəndaşı Lüdviq Mkırtıçyan və 1967-ci il təvəllüdlü Qafan şəhərinin sakini Alyosha Xosrovyan 1-ci Qarabağ müharibəsində döyüşərkən əsir düşüb Şuşa şəhər həbsxanasında qanunsuz saxlanılan Azərbaycan vətəndaşlarına işgəncə verib. 1991-ci ilin iyulunda Xocalı yaxınlığında Ballıca adlandırılan meşədə girov götürülən Azərbaycan vətəndaşına həmçinin 1999-cu il sentyabrın 13-də Göranboyun Tapqaraqoyunlu kəndi ərazisində girov götürülərək İrəvana gətirilən mülki şəxslərə işgəncə verib. Növbəti məhkəmə prosesi iyunun 16-sına təyin olunub.